Sözü vererek güzel skripka ifaçı ile Allah var eləsin onu, Allah onun sənətini var eləsin. Böyük hörmətlə bir-bir bu günləri Qurban müəllimin ünvanına yığışmışıq. Onun arzu dünyasına yığışmışıq, balasının toyuna yığışmışıq. İnşallah, bəli, arzudan arzu doğulur ki, bu günləri burada sənətkarlar var. Xoş gəlib, səfa gətiriblər, Allah xeyir versin. Buyur əzizim. Thank you.
Sağ ol. Allah mübarek eylesin.